Hello student, salam şagirdler. Biz növbəti dərsimizin izahına başlayırıq. Bu bölmə 3, family, ailə dərsidir. Lesson 1, dərs 1. My family, mənim ailəm. Listen and say, dinlə və de. İndi biz burada şəkillərə baxaraq bunları ingilis dilində adlarını deyəcəyik. Əvvəzdən qeyd edim ki, birinci sinifdə biz ailə üzvləri haqqında, yəni ana, ata, bacı və qardaşı öyrənmişdik. İndi isə yenidən onları cümlə şəklində işlədirik. He is my father. O mənim atamdır. She is my mother. O mənim anamdır. Başqa cür atanım, dad, ana isə mom kimdə deyilir. He is dad. She is mom. She is my grandma. O mənim nənəmdir. He is my grandpa. O mənim babamdır. He is my brother. O mənim qardaşımdır. She is my sister. O mənim bacımdır. Exercise 2. Çalışma 2. Introduce. Biz burada artıq məlumat verəcəyik. A grandma. Nənə. A grandpa. Baba. An aunt. Bibi. An uncle. Əmi. An aunt. Həm bibi, həm xala. An uncle. Həm əmi, həm də ki dayı gedir. A father, ata. A mother, ana. A brother, qardaş. A sister, bacı. Exercise 3, çalışma 3. Look, point and say. Bax, tap və de. Biz burada ailə üzvlərini ailə ağacına yerləşdirməliyik. 1, 2, 3, 4, 5, 6, 7, 8. 8 şəkil verilib və şəkillərə uyğun rəqəmləri tamamlayacaq. 1. Grandpa. 2. A grandma. 3. A father. 4. A mother. 5. A brother. 6. A sister. 7. An uncle. 8. An aunt. İndi isə gəlin, ailə üzvlərinə aid olan bir videoya baxaraq mahnı dinləyək. Əgər videonu sona qədər izlədinizsə və dərs sizin xoşuna gəldinizsə, abunə olmağı və bəyənməyi unutmayın. Və rəylər bölməsində də öz şərhlərinizi qeyd edə bilərsiniz. Goodbye students. Sağ olun şagirdlər. Lesson 2. Dərs 2. Professions. Peşələr. Exercise 1. Çalışma 1. Listen and repeat. Dinlə və təkrar et. Burada biz peşələr haqqında öyrənəcəyik. He is a police. O polisdir. She is a doctor. O həkimdir. He is a pilot. O təyyarəçidir. She is a teacher. O müəllimdir. He is a driver. O sürücüdür. He is a student. O şagirddir. She is a singer. O müğənnidir. Exercise 2. Çalışma 2.
Match and see. Uyğunlaşdır və de. He is a police. O polisdir. He has got a uniform. Onun forması var. He is a pilot. O təyyarəçidir. He has got a plane. Onun təyyarəsi var. She is a doctor. O həkimdir. She is in the hospital. O xəstəxanadadır. He is a student. O şagirddir. He has got a bag. Onun çantası var. She is a teacher. O müəllimdir. She has got a classroom. Onun sinif otağı var. She is a singer. O müğənnidir. She has got a microphone. Onun mikrofonu var. He is a driver. O sürücüdür. He has got a car. Onun maşını var. İndi isə gəlin peşələrə aid olan bir qısaca bir mahnıya qulaq asaq.